Azərbaycanın dilbər göçələrindən birində Şamaxının Meysəri kəndində 2-ci Üzüm Şərab Festivalı keçirilir. Festivalda bölgələrdə istehsal olunan yerli şərab sortları nümayiş olunur. Burada yerli qonaqlarla yanaşı xarici turistlərə də rast gəlmək olar. Dövlət Turizm Agentliyi və Şamaxı Rayon İcra Hakimiyyətinin təşkilatçılığı ilə Şamaxı şəhərinin Meysəri kəndində 2-ci Üzüm və Şərab Festivalının açılışı baş tutdu. Festivalda ölkəmizin müxtəlif bölgələrindən olan üzüm emalı və şərab istehsalı zavodları tərəfindən müxtəlif çeşidli şərablar nümayiş etdirildi. Şərabçılıqla bağlı müxtəlif tədbirlər təşkil olundu. Qonaqlara Azərbaycanda şərabçılıq və şərab istehsalı tarixi haqqında məlumat xarakterli təqdimatlar nümayiş olundu. Mühtəşəm, süper, çox fərqli bir festivaldır və mən düşünürəm ki, belə festivallar Azərbaycanda tez-tez keçirsələr, yəni süper olacaq, mühtəşəm olacaq. Yəni çünki görsün ki, çox gözəl bir abux havası var, insanlar çox belə pozitiv abux havası var. Mən düşünürəm, ümidlə belə bir festivallar Bakıda da keçirsələr, yəni süper. Festivalla bağlı fikirlərim, təəssüratım çox mükəmməldir. İlk dəfədir bu festivala qatılıram. Təbii ki, Savalan Şərab tərəfindən, ailəsi tərəfindən qatılıram. Amma festival öz-özlüyündə çox mükəmməldir, çox gözəldir. Festivalda uzun illərdən sonra ilk dəfə olaraq Qarabağda tuğda yetişdirilən Azərbaycanın ən qədim yerli texniki üzüm sortu hesab olunan Xındoqn üzüm sortundan alınan yüksək keyfiyyətli qırmızı süfrə şərablarının təqdimatı da baş tutdu. Şərab istehsalçıları, şərabçılıq turizmi ilə əlaqəli sənaye nümayəndələri, rəsmi və media nümayəndələri festivalda iştirak etdilər. Festival bildiyiniz ki, ikinci dəfə də keçirilir, elə eyni yerdə, eyni məkanda, indi həm də ənənə şəklini alır. Hal-hazırda burada, belə deyək də, 20 dənə şərab istehsalçısı iştirak edir. Bunların təqribən 15-i böyük, belə deyək, böyük müəssisələrdir, 5-i isə kiçik, belə deyək də, ailə təsərrüfatlarıdır. Keçənki festivaldan fərqli olaraq bu il əmin o balaca təsərrüfatlar da burada iştirak edir, eyni zamanda da şərabla bizim bu məsələlərlə işləyən Bakının və Azərbaycanın əsas qabaqcıl restoranları iştirak edir. Bizim məhsullar burada bir neçə növdə təqdim olunur. Qırmızı, ağ və roze dediyimiz çərahi şərablardan istifadə edirik biz. Bu şərablarda biz əsasən çalışırıq yerli üzüm növlərindən istifadə edək və burada həm də yerli olmaqla bərabər Avropa növləri də var. İkinci Üzüm və Şərab Festivalının əsas məqsədi Azərbaycanda şərab ixracını və istehsalını təşviq eləmək, Azərbaycanda şərabçılıq turizminə töhfə verməkdir. Ümumiyyətlə, ölkəmizdə şimal, qərb və cənub ərazilərində üzümçülük və şərabçılıq inkişaf eləyib. Qeyd edək ki, bugün və sabah keçiriləcək festival günorta saat 1-dən axşam saat 7-yə qədər fəaliyyət göstərəcək. Dövlət Turizm Agentliyi tərəfindən Azərbaycanın beynəlxalq səviyyədə tanınan yerli üzüm sortlarının və şərab növlərinin mövcudluğu nəzərə alınaraq şərabçılıq turizminin beynəlxalq səviyyədə təbliğat aparılır.